Salam, hər vaxtınız xeyir olsun. Prime TV-nin əziz izləyiciləri, Qırmızı Masa verilişində yenidən sizin görüşünüzə gəlmişik. Azərbaycandakı siyasi partiyaların savaşdakı mövqələri ilə bağlı bugünkü müzakirəmizin qonağı Ana Vətən Partiyasının sədr mavini Arzuman Abdulkərimovdur. Arzuman bəy, xoş gəlmişsiniz studiyamıza. Xoş gördük, təşəkkür edirəm dəvətiniz üçün. Öncə sizi Azərbaycan ordusunun qələbələri münasibətilə təbrik edirik. Bir qazi kimi, uzun illər siyasi fəaliyyətdə olan bir insan kimi təbii ki, bu qələbədə sizin də belə demək mümkünsə payınız var. Bu hər birimizin qələbəsidir, bütün Azərbaycan xalqının qələbəsidir. Mən buna qədər də digər efirlərdən də səsləndirmişəm ki, məndən soruşsanız ki, bugün Azərbaycan ordusunun şəxsi heyətini sayı nə qədərdir, mən deyərdim 10 milyon nəfər. Yəni bütün Azərbaycan xalqı bugün hər kəs əskərdir, hər kəs öz ordusunun yanındadır. O baxımdan bütün bu qələbələr hər birimizindir. Və mən də sizi bu qələbə münasibəti ilə təbrik edirəm. Təşəkkür edirəm. Bütün bunlara baxmayaraq, Azərbaycanın uzun illər, 27 ilə yaxın artıq bizim torpaqlarımız işğal altındadır. Və bildiyiniz kimi biz həm dövlət olaraq, həm bizim indiyə qədər olan dövlət rəhbərlərimiz səviyyəsində də uzun zamanlar sülh danışıqlarına öz sədaqətimizi göstərdik. Bəli. Bu sədaqəti göstərməklə biz eyni zamanda bütün dünya ictimaiyyətinə Azərbaycan dövlətinin sağlam tərəfdaşı olduğunu, Azərbaycan dövlətinin bu məsələlərə, sülh danışıqlarına səmimi yanaşdığını sübut etdik. Amma çox təəssüflər olsun ki, biz həm dünya ictimaiyyətindən bu məsələlərə adekvat cavab görə bilmədik. İkili, hətta üçlü, beşli standartlar biz hiss etdik bu məsələyə yanaşmada və eyni zamanda Ermənistan dövləti tərəfindən və elə buna qədər də olan Ermənistanın kriminal rejimləri tərəfindən də, kriminal rəhbərliyi tərəfindən də, terrorçu xislətindən irəli gələn bu rəhbərliyin də bu məsələyə münasibətlərə adekvat olmadı. Və onlarda bir, belə deyək də, bir arxayınçılıq yarandı. Sanki elə Azərbaycan sonsuza qədər bu məsələlərə dözümlü yanaşacaq. Hətta mən arada bir fikir səsləndirirəm ki, biz deyəsən, lazım olduğundan da artıq humanistlik eləyirik hərdən. Bəli. Ola bilər, bu bizim Azərbaycan xalqının özünün mental dəyərləri var. Biz yıxdığımızı kəsmirik, biz, belə deyək, qəddarlıq etməyi sevməyən xalqıq. Amma zamanımızı gözləyirik. Amma zamanımızı da gözləyirik və bizim də səbrimizin bir dolma məsələsi var. Və məsələ hardan başladı? Bir il öncə Paşinyan Qarabağ Ermənistandır şüarını səsləndirdi, bəyanatını verdi və elə mən də onu deyirəm ki, bu da həm eyni zamanda Paşinyanın özünün sonunu gətirir və eyni zamanda biz artıq öz torpaqlarımızın azadlığı mübarizəsinə qalxmışıq, artıq Qarabağ hərəkatı başlayıbdır və prezidentimizin də bir ay bundan öncə səsləndirdiyi fikirlər artıq öz təsdiqini tapır. Ola bilər biz bir ay qabaq bu düşüncədə olmağa hərdən bəlkə də xəyal sayırdıq, ütopiya kimi dəyərləndirirdik. Amma şükürlər olsun, indiyə qədər İlham Əliyev verdiyi bütün vədlərə sadiq qalıb və düşünürəm ki, bu vədini də tutacaq, Qarabağı azad edərək Azərbaycan xalqına qaytaracaqdır və elə bu qələbədən sonra da hər kəs indi də olduğu kimi ondan sonra da Ali Baş Komandanına dəstək olacaq. İndi proses gedir, bilirsiniz, ermənilər əl-ayağa düşüblər artıq. Bəli. Dünya ictimaiyyətinə yalvarırlar, xahiş minnət, nə bilim, emisarlar göndərirlər. Amma düşünürəm ki, çünki biz bu bəyanatları çox görmüşük. 93-cü ildə... Ana Vətən Partiyasının bu dünyanın çağırışına münasibəti necədir? Məsələn, elə ekspertlər bir neçəsi bugün çıxış edib ki, bəlkə 24-28 saat Azərbaycan-Ermənistan ordusuna vaxt versin ki, ən azı oradakı meyitlərini yığa bilsin. Necə baxırsınız bu prosesə? Ümumiyyətlə, bu savaşı hər hansı mərhələdə dayandırmaq ehtiyac var mı? Savaş əgər bir günlük belə siz dediyiniz şərtlərlə dayandırılmalıdırsa da, ona da mən düşünürəm ki, peyklər vasitəsilə nəzarət olunmalıdır və həmin ərəfədə onlar öz meyitlərini çıxartmaq prosesi üçün icazə istəyirlərsə,
şərtlər qoyulmalıdır. Ağır texnikaların hərəkəti dayandırılmalıdır. Çünki dünənləri əskərlərin keçmiş prezidentin nəzarəti altında bilirsiniz silah gətirildi. Bəli, bəli, silah gətirməsi haqda artıq bütün dünya mediyası yazır. Bəli, bax əgər bu olacaqsa belə Azərbaycan tərəfi dünya ictimaiyyətinin iştirakı ilə o bizdən belə deyək xahiş edən dövlətlərin də bu məsələdə iştirakını təmin edərək şərt qoymalıdır. Ancaq və ancaq orada meyitlərin çıxarılması ilə bağlı prosesə biz imkan yarada bilərik, mən belə düşünürəm. Və şərt qoyulmalıdır ki, ağır texnikanın hərəkəti məhdudlaşdırılmalıdır, sıfırlanmalıdır və əskərlərin ordu hissələrinin dislokasiya yerlərində qalmaları, yəni dislokasiya yerlərini dəyişməmək şərti ilə o da çox uzun müddətli olmamalıdır. Çünki bildiyiniz kimi erməni xisləti, erməni hiləgərliyi. Bu qarantində olmayan bir məsələdir. Bəli, bəli. Yəni erməninin, erməniliyin özü bir yalan üzərində formalaşıb. Bir millətin ki dövləti yalan üzərində qurulsun, o millətdən heç nə gözləmək olmaz. Gözlədiyimiz ancaq xəyanət ola bilər. Elə bu yaxınlarda da bu informasiya cəmiyyətə sızdırıldı və Prezident İlham Əliyev də bunu ifadə etdi ki, Paşinyan hakimiyyətə yeni gələndə Azərbaycan hökumətinə bir diplomatik vasitələrlə bir ismarışlar eləyib ki, mənə vaxt verin, mən daxildəki məsələləri yoluna qoyun, hələ mən belə deyək, daxildəki olan problemləri bir qədər nizamlayayım və ondan sonra siz nə şərtlər desəz, mən ona razılaşacağım. Və sonunda da gördünüz mü? Biraz özü öz kreslosunu bərkidən kimi yenə də erməni xisləti üzə çıxdı. Şuşada and içmə. Bəli, Şuşada and içmə. Gəldi orada yallı getdi və Qarabağ Ermənistandır şuarı səsləndirdi və bəyanat verdi ki, qondarma rejimin paytaxtını, mərkəzini Şuşaya köçürəcəklər və elə yenə deyirəm, o bəyanatlarla da öz sonlarını yaxınlaşdırıblar. İndi and içməyə o binaları da qaldıbdır və belə ki, elə həmin and içmə baş tutan o binanı Azərbaycan ordusu darmadağın eləyibdir. Əlinə sağlıq həmin ordunun. Arzuman bəy, mən sizdən Azərbaycan siyasi mühitində baş verənləri istəyirəm soruşam bu haqda. Bəllidir ki, Azərbaycanda bir müddət idi dialoq mühiti yaranmışdı. Yəni uzun müddət arzu elədiyimiz, əslində xəyallarını qurduğumuz hakimiyyət və siyasi partiyalar arasında dialoq belə demək mümkünsə nəticələrini verdi. Yəni bu savaş başlayan gündən Azərbaycan cəmiyyətinin o birliyi, Azərbaycan siyasi müstəvisində siyasi partiyaların hamısının demək olar ki, siyasi fəaliyyətini dondurması, hakimiyyətə bir mənalı dəstək verməsi təbii ki, çox sevindirici bir hadisədir. Siz bu birliyin necəsə bundan sonra davam edəcəyini, yoxsa hansı formada dəyişəcəyini kirəşsizdə nələr olacaq? Biz əgər savaş aparırıq və söhbət savaş, vətən savaşından, vətən müharibəsindən gedirsə, bir mənalı şəkildə iç barış olmalıdır. Daxildəki bütün siyasi qüvvələr dövlətə, orduya, Ali Başkomandana dəstək olmalıdır. Bu ordunun gücünü yəni, şərtləndirir əslində. Təbii, yəni bildiyiniz kimi uzun illər bu dialoq mühiti bir qədər, mən bilən ötən ilin 2019-cu il, 2014-cü ildə baş vermişdi. Sonra bildiyiniz kimi 2019-cu ilin sentyabr ayında elə bizim partiyanın rəhbəri Fəzal Ağamalının da təşkilatçılığı ilə bir iqtidar müxalifət bir araya gələ bildi, bir dəyərmi masa keçirildi. Yəni uzun illərdən sonra bu proses bir qədər yumşaldıldı və ondan sonra bilirsiniz ki, administrasiyanın yüksək rəhbərliyində ciddi dəyişikliklər oldu, kadr dəyişiklikləri, eyni zamanda struktur dəyişiklikləri. Mən həmişə deyirəm, o köhnə zehniyyəti yeni təfəkkür əvəz etdi və bu da bizi həm bir siyasətin gəncləri olaraq, yəni pək biz də gənc sayılmarıq, amma istənilən halda bizdən qabaq ki, o siyasi elita var ki, biz onlardan gələn sonra siyasətçiləri bu həm də sevindirir. Bu bir açılımdır. Təbii. Bu siyasətdə olan yeni simaların açılmasıdır. Və bildiyiniz kimi, administrasiyada da müvafiq bir şöbə yaradıldı. Siyasi partiyalar və qanunverici orqanla iş şöbəsi. Və bu şöbənin başına da bildiyiniz kimi Ədalət Vəliyev gətirildi və elə onlar gələndən artıq bu gəlişmələr başladı. Yəni siyasi səhnədə artıq belə deyək, hərəkətlilik, bəli, hərəkətlilik başladı. Və bildiyiniz kimi bu ilin əvvəllərindən artıq həmin şöbə ölkədə olan siyasi partiyalarla dialoqa başladı. İndi ilk vaxtlar bunu dialoq kimi biz deyəndə deyirdilər ki, yox, bu dialoq deyil.
Biz de həmin vaxt o qüvvələrə deyirdik ki, bu diyaloğu topa tutmaq istəyən qüvvələrə deyirdik ki, olsun, diyaloğ olmasın, bir tanışlıq olsun. Bir münasibət yaratmaq olunur. Bunun adını nə istəyirsiniz qoyaq. Əsas odur ki, təmaslar yaranır. Bəli, o təmaslar yaranır. O ortadakı böyük səddlər götürülür və həm administrasiyaya, o şöbəyə rəhbərlik eləyənlər insanlar, həm də müxalifətdə ki, o bir-birinə qarşı kəskin münasibət olmuşdu. Bu insanlar bir-birini tanıdıqca fikir dəyişirdi. Təbii. Yəni o görüşdən çıxan bizim digər partiya sədrləri olan dostlar deyirdi ki, məsəl üçün, elə-belə, biz belə təsəvvür etmirdik. Bunlar nə yaxşı, belə, həm söhbətimiz alınır, həm polemika, həm diskusiya, bizim təklifləri verdik, onlar qəbul elədilər, təkliflər paketi verdilər. Mən elə bir neçə partiya sədrindən eşitdim ki, yəni çox belə yaxşı keçdi görüşlər, razılıq olurdu bu görüşlərdə. Bəli, pozitivdir rəylərin demək olar. İlk başlanğıcda bunu topa tutanlar var idi. Amma zaman getdikcə insanlar bu məsələnin səmimiyyətinə inanmağa başladı. Arzuman bəy, bu prosesdə görün, Azərbaycan siyasi mühitində var olan, amma fəaliyyətini rəsmiləşdirə bilməyən nə qədər partiya qeydiyyatı alındı? Elə yəni, partiyaların qeydiyyatı, bəli, partiya, uzun illərdir partiya qeydiyyatı alınmırdı Azərbaycanda. Bildiyiniz kimi, elə, məsələn, Azad Demokratlar Partiyası, Sülhəddin Əşbəri Partiyası, biz də şahidiyik, uzun illərdir adam partiyanı elan ediblər, amma qeydiyyat məsələsi uzanırdı. Təbii ki, burada Ədliyyə Nazirliyini qınamaq, kimi bir düşüncə ola bilərdi. Amma bu hər kəsə bəllidir. Gəlin açıq danışaq. Siyasi mərkəzdən bu məsələyə münasibət olmasa bu dünyanın hər yerində elədir. Yəni siyasi mərkəz bu məsələyə öz xoş münasibətini bildirməsə bu ertələnəcək. Bəli, ertələnir, gecikir bu məsələlər və belə də var idi. Və gördünüz ki, siyasi mərkəzin bu məsələyə münasibəti dəyişəndə Rıza Gün xanım, dövlət başçısı çox şahəli işləyir. Bu informasiyaları kimdən alır? Öz güvəndiyi insanlardan alır. Bəli. O güvəndiyi insanlar buna informasiyanı necə verməklə çox şey asılıdır. Təbii. Yeni gələn kadrlar bu məsələlə səmimi yanaşma qoydular. Və inandıra bildilər ki, dövləti, dövlətin başçısını bu məsələlər əslində indiyə qədər düz getmirmiş. Və bunu da aparan şəxslər hər kəsə bəllidir. Və düşünürük ki, indi də məlum olur ki, həmin o köhnə zihniyyət eyni zamanda dövləti, dövlət başçısını sabotaj edilmiş bu məsələ. Həm də, bəli. Bəli. Seçki məsələsində də, siyasi partiyalarla münasibətdə və ümumiyyətlə vətəndaş cəmiyyəti ilə münasibətdə. Vətəndaş cəmiyyəti ilə bir ara bildiniz ki, vətəndaş cəmiyyətində də çox böyük hücumlar başladı. Bəli. Yəni, mən düşünürəm ki, o informasiyanı verən, o konsepsiyanı hazırlayan insanlardan da çox şey asılıdır. Onun təfəkküründən də çox şey asılıdır. Bugün hakimiyyətlə, bugün hakimiyyət ona görə, mən hərdən dostlarla söhbət edirəm ki, hakimiyyət ona görə belə əmin addımlaya bilir ki, gerçəkdən də, yəni arxasında bütün bir cəmiyyət var. Mən sizi inandırım ki, bütün siyasi təşkilatlar olsun, ETT sektoru olsun, bəli, sadə vətəndaş, bəli, yəni o birlik biz yaranmasaydı. Biz 2 il bundan qabaq, hətta aprel hadisələrində bu münasibət yoxdur. Bəli, tamamilə parçalanmış bir cəmiyyət var idi onda. Biz onda tez durdura bildilər. Amma indi biz düşündük ki, biz hazırıq və bununla bərabər bizdə elə dövlət başçısı da səslənirdi. Yəni kəşfiyyat məlumatları var idi ki, ermənilər yenidən Tovuz hadisələrindən sonra Qarabağda yeni böyük təxribatlara başlayacaqlar. Bu bilirsiniz nədir? Ola bilər Paşinyan düşünür ki, buna qədər olan, Paşinyana qədər olan prezidentlərin hər birinin bir hərbi bioqrafiyası var. Təbii. Hərbi keçmişi var. Onun üzərindən bunlar avtoritet qazana bilirlər ki, mən məsələn istər Köçəryan olsun, istər Sarkisyan olsun, yəni mən savaşçıyam, mən Qarabağda savaşmışam. Yəni, bunlar bu biografiyalarından özlərinin PR-ları üçün istifadə edirlər. Ola bilər Paşinyanın da düşüncəsində var idi ki, o da bir özünə bir hərbi biografiya düzəltsin. Amma o, bu merangın digər başı da var da, yəni o çomağın digər başı da var. İndi qayıdıb öz başına dəyir bu məsələ. İkinci bir məsələ, içəridə, Azərbaycanın içində, daxilində, mən düşünürəm ki, bəlkə də bizim müstəqillik, azadlıq hərəkatı dövründəki ondan sonra yeganə birlikdir ki, bütün xalq bu məsələdə və bütün siyasi qüvvələr bu məsələdə eyni düşüncədədirlər. Bəli, 4 aydır hətta ki, bu proses gedir. Bəli, yəni, bəli, buna qədər də Qarabağla bağlı gəlişmə olanda görürüz fikir ayrılıqları yaranırdı. Bəli. Olub, daim olub. Əmin deyildilər ki, əminlik ki, bu durumda Azərbaycan müxalifətin bir hissəsi düşünürdü ki, hakimiyyət bundan öz PR-ı üçün istifadə edir.
Ve bu son günlere kadar da bu düşünce var idi insanlarda. Ama biz bu 5-6 ay içindeki bu siyasi spektrde, bu siyasi sahnede birliğe, səmmiyyete nail olabildiyse bugün bizi Qarabağda həmin birlik zəfər aparır. Doğru. İnşallah müharibə bitər. Biz torpaqlarımızı azad edirik. Tam olarak o problemimizi çözerik. Ondan sonra yenə də iktidar iktidardır, müxalifət müxalifətdir. Siyasi mübarizədə siyasi mübarizədir. Öz yerində Azərbaycan demokratik bir ölkədir, ədalət ölkəsidir, hüquq ölkəsidir və bilirsiniz ki 2018'den bu yana çok ciddi islahatlar gedir ve hala bu islahatlar bitmiyor. Aslında ben düşünüyorum ki mahkeme hüquq sisteminde, bəli, mahkeme hüquq sisteminde ben düşünüyorum çok ciddi değişiklikler baş vermelidir. Ve olabilir yeniden daha şeffaf parlament seçkiler keçirmeye ihtiyaç yaranacak. Yani cemiyetin aslında buna bağlı çok ciddi gözlemler var. Parlamentin tərkibinin artırılmasına bir ihtiyaç yaranacaktır. Çünkü müharibədən sonra təmiz yeni bir situasiya yaranacaktır. Ve burada bir mənalı şekilde İlham Əliyevin avtoritet məsələsi daha da güclənəcəkdir. Ve biz ondan sonra baxmalıyıq. Səhnə necə olsun? Dövlət bundan sonra inkişafını nəyin üzərində qursun? Ve bu baxımdan deyirəm, ola bilər Konstitusiyada hansısa dəyişikliklər olması üçün referendum keçirilsin. Yəni, bax, bu Qarabağ məsələsi və Qarabağda bizim sona qədər atacağımız addımlar bizə müharibədən sonraki dönəmdə yeni situasiyanın yaranmağına gətirib çıxardacaqdır və düşünürəm ki, xeyirlisi olacaqdır. Hər şey Azərbaycanın işıqlı gələcəyinə aparır bu məsələlərdə. Biz siyasi partiya olarak bu məsələdə mövqeyimiz həmişə sabit olub, Anavətən Partiyasının bu məsələdə mövqeyi, yanaşması həmişə sabit olub. Biz İlham Əliyevin səmimiyyətinə inanmışıq. İndi bəzi siyasətçilər elan edirlər ki, yeni-yeni onlar cənab prezidentin səmimiyyətinə inanırlar. Amma çox şükürlər olsun ki, biz o səmimiyyətə uzun illər inanmışıq və artıq bu məsələlər eyni zamanda uzun zaman hətta biz prezidenti dəstəklədiyimizə görə Ayxan bilirsiniz ki təzyiqlərə tuş gəlmişik, söyüş təhqir kampaniyasına tuş gəlmişik. Yəni bizi bax o söyüş təhqir nə idi? Bizi fikrimizdən daşındırsınlar. Biz bir halda ki biz vətən üçün, dövlət üçün, dövlətçilik üçün ölməyə hazırıq deyiriksə biz söyüşdən qorxmarıq, heç vaxt qorxa bilmərik. Söyüş, öz söyüşü söyəni kiçildir, söyləni yox. Amma təəssüflər olsun ki, bəzi siyasətçilər, millət vəkilləri o söyləcək deyə prosesdə dövlət başçısını müdafiə etməkdən yayındılar, qaçdılar. Hətta mənim onların bir neçəsilə şəxsi söhbətlərimdə belə onlar etiraf edirlər ki, yox, mən bilirsən, təhqir olunuram, nə edirəm? Mənim səviyyəm deyil. Bəli, amma bu məsələdə, bir məsələdə nə idi bu söyüş kampaniyasının? Belə deyək, məqsədlərindən biri də o idi ki, dövlətçiliyi, dövlət başçısının xarizmasını çizməklə, xarizmasını zəiflətməklə onu müdafiə edən insanları bu mübarizədən qaçırdırdılar və bir yerdə də nail ola bilmişdilər. Amma şükürlər olsun ki, biz o səmmiyyətə inandıq, dövlət başçımızın səmmiyyətinə inandıq və bugün mən səmmi deyirəm, çox məmnunum ki, biz o zaman bu düşüncələrimizdən çəkindirə bilmədilər. Yəni hakimiyyətin addımları o qədər real, o qədər sizin mövqeyinizi təsdiq edən oldu ki, bugün gerçəkdən situasiya sizi doğru bir mövqeyə gətirdi. Artıq biz elə bir ikinci plana keçmişik dövləti dəstəkləyənlər. O bizlə mübarizə aparanlar özlərini qabağa veriblər və Ali Başkomandanı bu məsələdə dəstəkləyirlər olsun. Bu bizim qələbəmizdir, elə bu bizim uğurumuzdur, Azərbaycan dövlətinin uğurudur və eyni zamanda yenə deyirəm, şəxsi mənada da uzun illər prezidenti müdafiə etdiyinə görə hədəfə gələn insanların da uğurudur ki, biz dönmədik, biz fikrimizdən daşınmadıq, o söyüşlərdən, o təhqirlərdən qorxmadıq, çəkinmədik və tarix gətirdi, bizim haqlı olduğumuzu sübut etdi. Tək Azərbaycanda belə məsələlərdə haqsız olarsınız, yəni birliyi pozacaq məsələlərdə. Arzuman bəy, sizdən nəyə soruşmaq istəyirəm? Biz cəmiyyətin birliyindən danışırıq, amma az da olsa fərqli mövqe sərgiləyən insanlar var. Xüsusən yeni nəsil içərisində bilirsiniz, bir neçə gün öncə bir sülh platforması çərçivəsində müzakirələr açılıb və Azərbaycan gəncliyi içərisində bunu dəstəkləyənlər var ki, onlar özləri həm də elə ailələrdə böyüyüblər ki, ictimai siyasi proseslərin həm də içərisində olublar. Quba Dibadoğlunun qızı orada var. Fuad Qəhrəmanlının. Biz bu adları ona görə çəkirik ki, seyircilərimiz də bilsinlər ki,
Bu insan, yani bu uşaqlar, bu gənclər, hamısı bir tarixdir. Heç biri sıradan bir ailənin üzvü olmayıblar. Bəli. Onlar bu proseslərin faktiki olaraq ailə üzvlərinin vasitəsilə içərisində olan, ölkədə əslində baş verənləri aydın nəzərlərlə izləyə bilmək imkanı olan insanlar olublar. Necə olur? Çox biabırçı bir məsələdir. Bəli, çox o bəyanat bildiyiniz kimi Ermənistan tərəfindən hazırlanıb və orada da siz dediyiniz o dırnaq arası bizim o gənclərin və o bildirdiyiniz kimi o üzdə olan ictimai siyasi proseslərdə tanınan şəxslərin evlatları olması bizi daha çox ağrıdır. Biz əslində hamımız sülh istəyirik. Başlanğıcda nə dedik? Biz elə zaten 30 ildir sülhdən danışırıq. Amma sülh bu dönəmin müzakirə mövzusu ola bilməz. Bu dönəmin nə müzakirəsində humanizm ola bilməz, nə sülh münasibəti ola bilməz və Azərbaycan dövləti dövlət başçısı səviyyəsində öz şərtini dünya ictimaiyyətinə çatdırıb. Şərt birdir. Ermənistanın qoşunları, Ermənistan silahlıları Azərbaycan ərazilərindən çıxsın, ondan sonra biz orada olan, Dağlıq Qarabağda olan öz vətəndaşlarımızla öz münasibətlərimizi istər referendum yolu ilə, istər seçkilər yolu ilə biz aydınlaşdıra bilərik. Və Azərbaycanın da bu məsələdə, gələcəkdə də orada olan vətəndaşına, humanist yanaşacağına heç kim şübhə edə bilməz və etməsin. Amma dünən baş verən məsələ çox rəzalətli bir məsələdir, rəzil bir məsələdir, biabırçı bir məsələdir, bu satqınçılıqdır. Bu indiki məqamda o cəhbədə canını verən bizim oğlanlara, o şəhidlərin ruhunu təhqirdir. Və bildiyim qədər Anna Akopyan durur o bəyanatın başında, Paşinyanın etirazlar var, izazdırmaq məsələləri var. Bəli, yəni indiki məqamda əgər hər gün biz şəhid veririk, itkilər veririk, Azərbaycanın mülkü vətəndaşları ölür. 30-a yaxın bizim mülki vətəndaşımızı öldürülür. Bakını hədəf seçir, paytaxtımıza. Bakını hədəf seçirlər, Mingəçevri hədəf seçirlər, Gəncəni hədəf seçirlər, Qazarı, Aksıstafanı. Bütün sərhəddən, yəni döyüş bölgəsi olmayan bölgələrə Ermənistan mərmələr atır. Bizim orada vətəndaşlarımız ölür. Niyə onların haqqının müdafiəsinə qalxmır həmin o sülh platformasına imza atan? O uşaqların hələ gözü açılmayıb. Arzuma bəy, əslində o uşaqlar, məsələn, 2 ay öncə, məsələn, onlar bir sülh təklifi ilə çıxış eləsəydilər, Ermənistanı sülhə çağırsaydılar, Ermənistanı Azərbaycan qarabağı, bəli, onda biz bu mövqeyi anlayardıq, amma indi bu bir mənalı. Bu uşaqlar bilmirlər, bəs bunların o ictimai nüfuzlu güya, valideynləri o dırnaq arası nüfuzdan gedir söhbət. Bu evlatlarına demirlərmi? Yoxsa, bax bu məsələdə, Aygün xan, bax, liberal yanaşmanın mən tərəfdarı deyiləm. Bəli, vətən məsələsində liberalizmə yeri yoxdur. Bəli, biz yenə deyirəm, torpaqlarımızı itirmişiksə, hansı liberal yanaşmadan söhbət gedə bilər? Mən savaş istəmirəm. Biz savaşa cəlb olunmuşuq. Niyə istəmirəm? Biz məcburuq torpaqlarımızı azad etməliyik. Və şükürlər olsun ki, onlar azlıqdadır. Və mən elə buradan səslənirəm Azərbaycanın o milliyyətçi gəncliyinə. Durun, verin bunların cavablarını. İndi bizim biraz yaşımızın o yaşı deyil ki, bunların cavablarını, yəni onlara muhatab olaq. Bunların cavabını vermək Azərbaycanın milliyyətçi gəncliyinin üzərinə düşür. Nə formada cavab versələr məqbuldur. Arzuman bəy, İstər şivahi, istər yazılı, istər yəni fiziki hər tərəfdə. Arzuman bəy, bu şəxslərin yəni böyük bir hissəsi Azərbaycan hakimiyyəti dəstəkləməyən düşərgəyə aid olan insanlardır. Bu gənclərin özləri də çox hakimiyyətin xeyrinə bir bəyanat səsləndirilirlər. Belə o kontekstdən müxalif düşüncəli gənclər adlandıra bilərik. Bu savaşa onların münasibətidir. Siz bayaq humanizmdən danışdıq. Hakimiyyətin humanizmə, bax bugün sərgilənəcək humanizm məsələsində münasibətisi qanı eləyirmi? Mən Qarabağda əsir götürülən erməni qadının Bakıya gətirilməsi və onun üzərində qurulan təbliğat məsələsinə toxunmağınızı istəyirəm. Bilirsiniz, onun ritorikası mənə elə gəlir ki, səhv seçilmişdir. Çünki əgər o qadın bu Bakıya gəlib, Paşinyanı tənqid etsəydi, desəydi ki, Paşinyan, mən gəldim, Bakını gördüm, mən Azərbaycandakı inkişafı gördüm, mən gördüm ki, burada necə dəyişikdir, sən dünyanı, erməniləri dünyadan təcrid eləmişsən, erməniləri dünyada bir vəhşi millətə döndərmişsən, bunun yerinə biz orada bir ritorika gördük ki, mən çox yaxşı paxlavanız var, kitabınız var. Aygün xanım, yəni, o qadın yəqin məncə elə Bakıya gəldiyinin birinci günü o bəyanatı vermişdi. Görünür ona biraz qutab və paxlava vermişdilər, amma yəqin bir neçə gün öz fikirlərini dəyişər və Paşinyanın necə qəddar, necə rəzil bir dövlət başçısı olduğunu... Amma onu efirə vermək məsələsi çox yanlış idi, siz bunu belə fikirləşmişsiniz. Məncə, bəli, Azərbaycan ictimai rəyinə baxsaq, o düzgün olmadı. Düzgün
yöneldilmedi mesela. Yani o daha yaxşı bir layihə kimi ortaya çıxarıla bilərdi. Belə mən düşünürəm ki, biraz o məsələnə səbirli yanaşsaq, biz sonunda o işin də bizim xeyrimiz olduğunu görəcəyik. Yani. İnşallah. Arzuman Bey, siz Qazaqda doğulub böyümüşsünüz. Sizin bölgəniz də bugünləri bir neçə kənd işğal altındadır. Və Azərbaycanın ərazi bütövlüyü üçün təbii ki, ora Qazaxın kəndləri olsun, Kərki olsun, Naxçıvanda təbii ki, biz bu torpaqlarımızı da işğaldan azad etməliyik. Sizcə bugün Qarabağda aparılan hərbi əməliyyatlarla paralel orada da biz torpaqlarımızı işğaldan azad etmə prosesinə başlamalıyıq, yoxsa bu ikinci mərhələdə olmalıdır? Bildiyiniz kimi Qazaxın 7 kəndi 92-ci ildən bu yana ermənilərin işğalı altındadır. Və mən bu məsələləri həm beynəlxalq tribunalarda qaldırmışam, Parisdə, Moskvada, konferanslarda, insan haqları ilə bağlı olan konferanslarda, Gürcüstanda, Türkiyədə. Mən harada oluram, solum, Qazaxın 7 kəndinin məsələsini bir mənalı şəkildə diqqətə çatdırıram. Və elə Parisdə biz olanda mən bu məsələ ilə bağlı çıxış elədim. Və tədbirdən sonra, konferansdan sonra orada Fransanın çox nüfuzlu ictimai xadimləri iştirak edirdi, hüquqçular iştirak edirdi, jurnalistlər, mədəniyyət incəsənət xadimləri var idi o tədbirdə. Və hər kəs mənə, inanın o konferansın mahiyyəti bir tərəfdə qalmışdı. Mən onlara çatdıra bilmişdim ki, Qazaq Qarabağ deyil. Bəli. Qarabağla Qazağın arasında ən azı 200-250 kilometr o bir məsafə var. Və bölgə olaraq da tamam başqa bir bölgədir. Əgər ermənilər Qarabağa öz orada olan erməni soydaşlarını bir qorumaq amazlı bir işğal aparıblarsa, bəs onda Qazaqla nə problemləri var? Yəni, mən bunlara çatdıra bilmişdim ki və istəyirdim ki, çatdırım ki, ermənilər işğalçı xisləti ilə yaşayırlar. Onlarda maraqlı deyil o, onun soydaşının orada problemi var. Axı, Qazaxın 7 kəndində bir dənə də olsun erməni yaşamır. Bəli. Və Qazaxın o 7 kəndini Qarabağla heç nə birləşdirmir. Özü çox böyük vəhşiliklər törədir. Bəli, o 7 kəndin o tərəfi də bizim yurdumuz, yuvamız olubdur. Bildiyiniz kimi, olsun ki, Göyçə mahalı, Dilican dərəsi, şəxsən mənim bütün uşaqlığım o yaylaqlarda keçibdir. Biz ora özümüzünki kimi baxmışıq. Sovet dönəmi olmasına baxmayaraq belə. Çünki böyüklərimiz bizə elə öyrədiblər ki, bu da bizim torpaqlarımızdır. Və fakt da bizim tarixi torpaqlarımızdır. Və sonda erməni qüvvələri niyə Qazaxın bu 7 kəndini işğal edirlər? Amma mən bu məsələdə də səbirli olmağın tərəfindəyim. Düzdür, biz danışıqlar prosesinin içində yaxından iştirak etmirik və vətəndaş kimi bizim içimiz yanır. Biz deyirik ki, bu məsələ bir an həll olunsun. Baxın, 10-12 günə bu qədər biz ərazilərimizi azad etmişik. Hər gün istəyirik yeni bir rayon elan olunsun. Artıq səbirsizlənmişik. Amma diplomatiyanın da öz qaydaları var, savaşın da öz qaydaları var. Mən düşünürəm ki, elə bu proseslərin içində Qazaxın o 7 kəndi də işğaldan azad olunacaqdır. Çünki İnşallah. Elə onu deyim ki, Qazax bölgəsində də ordumuz kifayət qədər möhkəmdir, möhkəmlənib və sizə əmin edirəm ki, erməni istəsə belə, kim onun arxasında dursa belə, bir metri belə bu da indiki məqamda bizim ərazilərimizə irəliyə bilməz. Və mən həmişə demişəm, Aygün xan, Ermənistanla biz üzə qaldığımızda biz bir aya məsələmizi bitirərik. Təbii. Və mənim dediyim təsdiqli tapır. Baxın, elə bir gündə 7 kənd, bir gündə bir rayon, azad eləyə gedirik. Və Qazağın o 7 kəndini bir neçə saatin içində bizim ordumuz belə bir həmlə ilə götürər. Və o bizim məlumatımız da var. Həmin bölgədə olan ermənilərin oradakı belə deyək də, həm silahlı qüvvələri barədə, həm əskəri qüvvələri barədə. Yəni, bunu elə hamı bilir ki, ora boş bir bölgədir. Yəni, 5-3 erməni əskəri var orada. Yəni, onun məsələsini bir neçə saatin içində bizim ordumuz həll edir. Və düşünürəm ki, elə bu prosesin içində inşallah Qazağın da bu kəndləri işğaldan azad olunacaqdır. Və bu hər birimizin arzusudur, bildiyiniz kimi ilə Bağani Sayrım kəndi ilk o Bəli. Ermənilər tərəfindən soyqırımı məruz qalan bir kəndi. Ən vəhşilikləri olaraq götürüldü, ailələri yandırırdı. Bəli, oradan başlanıldı məsələ. Hətta onda çox müharibənin də hələ çox sədası gəlməmişdi. Ən birinci, bax o soyqırımı məruz qalan bölgələrdən biri də bizim bölgə oldu.
Bir Qazaq bölgəsi oldu və mən düşünürəm ki, ordumuzun gücü ilə, Ali Başkomandanımızın iradəsi ilə bu kəndlər də işğaldan azad olunacaq və orada şəhid düşən bizim dolmalarımızın da ruhu şad olacaqdır. İnşallah, inşallah. Azərbaycan ordusuna qələbələr arzulayırıq, Azərbaycan siyasi mühitindəki bu birliyin də davam eləməsini arzulayırıq. Arzuma bəy, çox təşəkkür eləyirik, çox maraqlı müzakirə oldu. Sizə də uğurlar. Təşəkkür eləyirik. Xeyirli, uğurlu olsun. Mən düşünürəm ki, sizin təqdimatınızda Prime TV yaxın zamanlarda Azərbaycan siyasi səhnəsində, Azərbaycan mətbuat camiyəsində öz sözünü deyəcək. Minnətdaram sizə. Prime TV-nin əziz izləyiciləri, bir qırmızı masada da görüşümüzü sona çatdırdıq. Bizi Facebook üzərindən, YouTube üzərindən, Instagram üzərindən izləyin, səhifələrimizə abunə olun, bölüşün, paylaşın ki, qırmızı masada gedən müzakirələrdən sizin də xəbəriniz olsun. Qələbə xəbərlərinə yenidən görüşədək. Sağ olun.